Hazırda ət bazarındayıq. Son zamanlar ətin qiymətinin artması ilə bağlı məlumatlar yayılıb. Bəs həqiqətən də ətin qiymətləri qalxıbmı? Qalxıbsa da buna səbəb nədir? Bugün bunu araşdırdıq. Müşahidələrimizdən də belə nəticəyə gəldik ki, bir müddət əvvəl 12-13 manata satılan malati hazırda ət dükanlarında 14-16 manat təklif olunur. Araşdırma üçün yollandığımız ət bazarında da qiymət artımı ilə rastlaşdıq. Lakin qiymət artımı yalnız malatində müşahidə olunur. Qoyun ətinin qiyməti isə dəyişməz olaraq qalır. Qəssablar bildirirlər ki, malatinin qiymətinin artmasına bir neçə amil var. Səbəb Rusiyadan da mal gəlirdi. Bağladılar, yollar bağlandı. Yeri cəmatlarda da yani hele bir satan hazır yetişmiş mallar yoxdur. Çox hamısı saxlanılan mallar deyil, biraz satışa çıxmırlar, kəskə azalıqdır. Qəssablar hesab edir ki, ətin qiymətinin qalxmasına digər səbəb heyvan yemlərinin qiymətindəki artımdır. Qoyunda eyni qiymətli qoyun qalxmayıb, mal əti qalxıb. 1 manat 50 qəpi civarında qalxıb, o da otuna, yemlə əlaqəlidir. Rayonda baha verirlər, burada da ona görə qiymət qalxır. Alıcılara gəlincə isə qiymətlərdəki artımın alıcılıq qabiliyyətinə təsir etmədiyini düşünürlər. Onların sözlərinə görə hazırki vəziyyəti nəzərə aldıqda artım sadəcə 50 qəpik təşkil edir. Bu da onları qani edir. Çox da artım yoxdur, normaldır. Yəni belə 50 qəpik artım var. O da normaldır, büdcəmə uyğundur. Çox da yəni narazılığım belə yoxdur. Bugünkü vəziyyətə görə, işə görə düzdür, biraz bahasılıqdır amma uyğundur, yaxşıdır. Artmayıb, 1 manatsa da artıb da. Ətin qiyməti o cür çox artmayıbdır baxanda, 1 manat, uzağı 2 manat belə artıbdır. İqtisadçı ekspert Eldəniz Əmirov da ölkədə ətin qiymətinin artmasına əsas səbəbin yem məhsullarının bahalaşması olduğunu deyir. Onun sözlərinə görə yem məhsullarının bahalaşmasına isə artan tələbat fonunda biçənək və örüş sahələrinin azalmasıdır. Kənd təsərrüfatı üçün yararlı olan sahələrin 55-56%-ə yaxın hissəsi 2001-ci ildə örüş və biçənək üçün ayrılmışdırsa, artıq 20 il üzərindən keçdikdən sonra 2021-ci ilin statistikasında artıq bu 50%-ə qədər yaxınlaşmışdır. Göründüyü kimi, deməli, əkin sahələrinin artmasına rəğmən örüş sahələrinin azalması nəticədə ətin qiymətinin artmasına ciddi şəkildə öz təsirini göstərir. Təbii olaraq Azərbaycan məhdud torpaq ehtiyatlarına malikdir və Azərbaycanda əhalinin sayının artmasına rəğmən deməli, torpağın sahəsinin artmaması bu istiqamətdə olan fəaliyyətdə rentabilliyi artırmağa belə deyək, bir məcburiyyət yaradır. Ekspert bildirdi ki, digər tərəfdən gübrələrin enerji daşıyıcılarının qiymətlərindəki artım, eləcə də daxili bazardakı vəziyyət qiymət artımına təsir edir. Hazırda istiqamət olaraq məhz maldarlığın intensiv olaraq inkişaf etdirilməsi prioritet olaraq, qarşıya məqsəd olaraq qoyulsa da, amma bəzi hallarda bu o qədər də belə deyək, gözlənilən nəticəni verməməsi nəticə daxili tələbatın ödənilməsində müəyyən problem yaradır. Daxili tələbatın ödənilməsində deməli, xaricdən asıllıq isə təbii ki, ət qiymətlərinə təsir göstərən belə deyək, digər bir faktordur. Qeyd edək ki, mal ətinin qiyməti 50 qəpik və 1 manat dəyərində artıb, qoyun ətinin qiyməti isə 16-17 manat dəyişməz olaraq qalır.